Deputat Etibar Əliyev Armeniya prezidenti Ramiz Mehdiyevin fəaliyyətini tənqid edib. Qafqaz İnfo'nun məlumatına görə Milli Məclisdə çıxış edən Etibar Əliyev bildirib ki, Ramiz Mehdiyev Azərbaycan Milli Elmlər Akademiyasını özünün istədiyi inzibati bir sistemə çevirib. Belə ki, Ramiz Mehdiyev özünün qisasçı və inzibatçı iş sistemini Armeniyaya da gətirib. Bununla da əmək qanunvericiliyinin tələblərini kobud surətdə pozub. Xüsusilə də əmək məcəlləsinin 70-ci maddəsinin C bəndinə əsasən işçiləri işdən azad edir. Bu yaxınlarda da bir institut direktorunu bu bəndlə işdən çıxarıb. Armeniyada da bu işləri keçmiş Rasim Ağasıyev adlı polis işçisinə həval edib, deyə deputat Etibar Əliyev Milli Məclisdə çıxışı zamanı qeyd edib.